Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Город рождения. Город Баку. Баку, адрес Баку. Адрес. Такизаде. Еще раз. Такизаде. Улица. Улица Такизаде. Ага. Дом. Дом 13. Квартира. 12. Мать есть? Да. Передай матери, передай. Уже надолго выйдешь. Передай, что ты тут делаешь. Передай привет матери. Просто прости меня, мама. Ukraynada Azərbaycan vətəndaşı əsir götürülüb. Həmin şəxsin Haqverdiyev Əziz Bədirxan oğlu olduğu bildirilib. Baku TV-yə açıqlamasında Əzizin atası Bədirxan Haqverdiyev bildirib ki, oğlu təhsillə əlaqədar Ukraynaya getmişdi. Dövlət imtahanını verib diplomunu alıb qayıtmalı idi. Getdi orada da ilişib qaldı. Ayın 15-inə kimi əlaqəmiz var idi. Hətta biletini də almışdım. Dedim ki, Ukraynada vəziyyət qarışacaq, vaxtında oradan çıx. Anası Ülker Quliyeva isə oğlu ilə sonuncu dəfə ayın 21-də danışdığını bildirib. Pul göndərdi, zəng elədi ki, pulu aldım. Dedi, xəbər edəcəm, biletimi alın gəlim.